Salam, axşamınız xeyir olsun. Necəsiz? İnşallah ki, yaxşısınız. Mən də şükür Allaha yaxşıyam. İstədim sizə həvəsim olmuşam. Bir dənə video çəkim və bir şey göstərim sizə. Ondan qabaq bu gülü göstərim sizə. Bu jelibon sukulentdir. Bunu mən 3 manata almışam. Gördüyünüz kimi belə böyük bir qabdadır və içində də nə qədər balaları var. Və bu sərf elədiyi üçün mən bu qiymətə bunu götürdüm. Və çox bəyənirəm mən bu sukulent növün. Özün belə bir fərqli görünüşü də var. Düzdür, məndə bir budaq vardı. Onu hətta belə kəsdim, artırmışam da. Amma yenə bu çox xoşuma gəldi. Həm də qiyməti də yaxşı idi. Sonra sizə nə göstərim? Deməli, mən burada özüm üçün belə parnik kimi düzəltmişəm. Və bunun içinə mən, deməli, məndə belə bir alokasiya növü var. Düzdür, mən onun adını tam bilmirəm. Belə zebra formada olandır. Görüm çıxara bilsəm. Baxın. Mən bunu qoyanda bu klokun içinə heç bir yarpağı, gövdəsi, heç nə yox idi. Və qoydum. Düzdür, qabı çox böyükdür. Qab böyük oldu. Balaca olsaydı bəlkə də daha tez böyüyərdi. Və o klokun ağzını bağlı saxlayıram mən. Və belə yerə qoymuşam. Pol da istidir. Ona görə biraz belə tərləmə də olur klokun içində. Və bu belə bitib. Və bir də mən sizə göstərmişdim. Məndə alokasiya Jacqueline vardı. O da yenə məhv olub getmişdi. Bu çıxan buradan gördüyünüz gövdə bu yeni çıxıb. Mən bunu 3 yarpaq, yəni ki, əvvəlki videolarda görmüşdünüz. 3 yarpaq 80 manata almışdım. Və o güldən qalan gövdə budur. Yəni bu da tamam yox olmuşdu və mən bunu belə bir formada özünə gətirirəm yavaş-yavaş. İnşallah ki, yeni yarpaqlar verər, bitər. Yenə burada başqa məndə orada bir sarmaşıq növü var. Bir də orada da alokasiya dragon deyəsən o növün belə kökündə belə toxum kimi bir şeylər olur. Onları qoymuşam. İnşallah onlar da orada bitərlər. Burada aşır belə. Sonra sizə göstərim. Deməli 2 dənə belə qab aldım və sizə deyim ki, ağ qabda güllər daha gözəl görsənir. Və bunu mən bu gülüm üçün aldım. Bunun hələ qabını dəyişməmişəm. Düzdür, qabın ölçüsü yaxşıdır. Ona görə dəyişməmişəm. Hələ ki belə qoymuşam. Bunun içində qalır. Bunun su töküldü burada içinə su. Mən dərmanlamışdım bunları. Yoxdur, silərəm. Deməli, bu ölçüdə 2 manat 80 qəpiyə almışam. Qoyum yenidən bura. Buralarda su elədim. Və bir də bunun üçün də bu da bunun yeni yarpağıdır. Buradan çıxır. Bunun üçün də bu ölçüsünü almışam. Bunda da su var. Bunda bu ölçüdə 1 manat 30 qəpiyə almışdım. Baxın, belə. Bugünlük də bu videom bu qədər. Bunu sizə göstərdim. İnşallah yeni güllər almışam. Onlar da gəlsin. Deməli, begoniya var orada. Sonra bir hoya növü var. Sonra başqa begoniyalar var. Başqa xanımlardan almışam. İnşallah onlar da gəlsin. Çəkib sizə göstərəcəm. Bir də deməli, almaq istədiyim güllərdən var. Onun adı yadımdan çıxdı. Starilica belə bir adı var. O güldən istəyirəm. Sonra bonsai növü var. Ondan istəyirəm. Sonra hansı güllər də vardı? Məndə leş kaktus bir növü var. Ondan istəyirəm. Hələ ki siyahımda olan güllər bunlardır. İnşallah onları da alaram. Sonra bunu da belə mən qısa şəklini çəkmişdim daha doğrusu. Bu qabı da almışam. Bunu da dəyişmişəm qabın. Belə bir balaca qabı da əkdim. Və bir xanım da mənə yazdı ki, bu güllər çox su sevmirlər. Sonra belə
torpaq almışam. Axırıncı dəfə dəyişdiyim gülləri. Torpağın içindədir, bilməm nədir belə. Baxın, buğda toxumları olub. Hamısının dibindən belə çıxır. Dartıram da torpaq da tökülür. Ona görə yavaş-yavaş edirəm. Şələ burada dağıldı belə. Təmizləyərəm onu da. Elə torpaqları çıxır, tökülür dibindən. İnşallah yeni videoda görüşərik və sizdən mənim kanalıma abunə olmağı, bəyənməyi, istəsəz yorum atmağı, ürəyiniz necə istəsə edə bilərsiniz. Hələlik sağ olun.